İncəsənət bağı güllənmədə bir yaz günü tər tökmədə şair. Qabar əllərlə verib əl-ələ meydanda qurub bir hənə hündür, ərişi, arqaşı sözdən. Boyası, gülbutası, çeşində allaləli közdən, al yanar rəngləri bir yanar üzdən. Qarası bir qara gözdən. Boyası yurdumuzun gül çiçəyindən, mayası sevgili bir millətin imkan əməyindən, ellərin sufrasının duz çörəyindən, işin hər bir gərəyindən. Qadirəllərlə ipək xəlçəmiz əlvan boyananda, incə gül yaprağına şeh düzülüb jalə qonanda, mürgülü millət ölümcül yuxusundan oyananda, dağ kimi sinə gərib zülmə bərabər dayananda, şairin əlləri söz qəsrini qurbətdə yonanda, şəm eşqiçə düşüb sevgili pərvanə yananda, son qurultay günü el fərmanı dağda oxunanda, gün çıxıb şaxta sınanda. Seçirəm sözləri zəngin dilimin göz bəbəyindən, kəsirəm bal dolu bal şanələrin dil pətəyindən, dərirəm nərgizi allaləni dağlar ətəyindən, ulu şərqin göbəyindən. Qara rəngində qara günlərimin xatirəsi, hər rəcindən ucalır göylərə min nalə səsi, məktəb işığında yanan qızlarımın dərs əvəsi, qaflanın dar qəfəsi. Hənə üstə düzülüb incə üpək, incə ipək telli gözəl qızlarımız, incə narın ilmə salanda, qızların mahnı səsi ocalı bərşə ucalanda, qələməldə dayanıb şairimiz böhtə dalanda, sanısam inci düzülmüş, el bağından gül üzülmüş, alqanı qızlarımın fərşə süzülmüş. Xəli əlvan boyanıb qızlarımın alca qanından, canlanır səhnələri ellərimin şanlı canından, daha bir saat ötüb getmədə sübhün azanından, gecə itmiş, gecə batmış, günəş atmış, səhər açmış, gün çıxıb şaxta da qaçmış. Neysə, neysə yanmaqdadır od yurdumuzun təndiri başdan, yonuram şehrimizin qəsrini Fərhad kimi min bir boya daşdan, yeridib geydirirəm bir-birinin qarnını naqqışların ağrın, göstərib əks edirəm xalqımızın darına darın, düşmanın yad yağısın sevgi sevər, sevgili yarın, şaxtasın güllü baharın. Şairim əldə qələm fırça durub qarşıda əlvan boyalarla boyayır yurdumuzun. Səhnələrin hər nəki vardır, Xəzərim şoğa gəlib dalğaların qalxıb ucaldır, ucaman dağlarımın daməni gül, son ucu qardır, tutulub şairimin qəlbi yazıqlar ki qubardır, nə yazıqlar ki qubardır. O bir el şairidir, elləri dağınıq görə bilmir. O yad ellərdə qalıb xalqını candan hörə bilmir. Yazdığı el boyu dəstanları öz ellərinə göndərə bilmir. Doğma yurdundakı el mənzərəsin sərgilər içirə sərə bilmir. Daha döş də gərə bilmir. O bir üzgünçü kimi doğma dilin bəhrinə dalmış, ucalıb yurdumuzun ovcuna dağlar tək ucalmış, zıngırov zəngini başdan yatıb uymuşlara çalmış, çeşnilər çeşnisi salmış. Elə bu qədər. Sağ olun.